Kamalı gazetinin karşısında denildi. Tabii ki güzel bir şeydi ve kulüp rehberi adından, şahsın kulüp prezidenti Sadık Sadıqovun adından biz komanda qarşısının rehberliğine, bütün əməkdaşlarına, bütün media işçilerine, jurnalistlerimize ses vermirde iştirak edenlerin her birine fark etmez nefsinin nümayelerine ses veriblər veya başka məktəb veya futbolçulara her birine teşekkürümüzü bildiririk. Bir de fürsətdən istifadə edib karşıdan gələn yeni il münasibətiyle Dünya Azərbaycanlılarının həmrəylik günü münasibətiyle klubumuz adından bütün xalqımızı təbrik edirik və inanırıq ki ən azından 2013-cü ildə klub futbolu adına 2012-ci il kimi uğurlu olacaq və bunun üçün də tək nefsi yox, digər klublarımız da öz əməyini sərf etməlidir və İyul-Avqust aylarında, 2013-ün İyul-Avqust aylarında arzumuz budur ki, həm nefsi digər Avro Ligaya vəsiqə qazanan klublarımız da minimum hədəf Avro Liganın qrupudur, o uğra imzalsınlar. Bunun üçün çalışmalıdırlar və jurnalistlerimiz de bu işdə futbolun təbliğində öz bəyərli əməklərini bundan sonra da daha yüksək səviyyədə sərf etməlidir. Bilirsiniz, bu təkliflər sıradan bir təkliflər deyil və bugün əgər Partizanın futbolçusu Chelsea'ye transfer olunursa və nefsi başa-başa Partizanla, Interla, Rubinla oynayabilirsə, niyə nefsinin futbolçuları, Azərbaycanlı gənc futbolçular Avropa klublarında çıxış etməsinlər? Bütün Avropada artıq eyni şəkildə onlarla oynayaraq qrupda gördülər ki, Azərbaycanlı futbolçular oynayabilir, futbol oynayabilirlər və sadəcə buna inanmaq lazımdır, bu işi davam etdirmək lazımdır və Azərbaycanlı futbolçuların Avropanın aparıcı və orta səviyyəli klublarında çıxış etməsi bu iki növbədə milli komandamıza və gələcəkdə ümumilikdə Azərbaycan futbolunun inkişafına təkan verə biləcək faktordur. Bunun üçün biz çalışırıq, bəli, təkliflər, real təkliflər var. Səbirlə bu işi davam etdirmək lazımdır və qış transfer dönəmində və ən azı yayda mövsümdən sonra 2013-cü ildə bu futbolçuların biz bəzilərinin Avropa meydanlarında görünməsi realdır və bunun üçün də biz çalışırıq. Tək bir futbolçuya yox. Təbii ki, var, bir daha vurulayıram. Nefsinin qrupda çıxış elədiyi oyunlarını Avropada fəaliyyət göstərən menecerlər və klublar, klub menecerləri izləyirdilər və onların gənc olması bildiyiniz kimi Sabir İmamverdiyev, Araz Abdullayev, Tərlan Quliyev, Elvin Yunusov və heyətimizdə olan digər futbolçular gəncdirlər və onlar bugün əsas heyətdə oynayırlarsa niyə də Avropanın yaxşı səviyyədə klublarında çıxış etməsinlər. Meydansı da başa-baş mübarizə aparan Kastanovlarla, Guarinlərlə, Göydənizlərlə bir yerdə oynayan futbolçu niyə Avropada oynamasın? Yəni buna inanmaq lazımdır və bu inamı da bizimlə bir yerdə o futbolçulara ictimaiyyət verməlidir, siz media nümayəndələri verməlisiniz. Futbolumuzu, belə deyim, futbolumuza inamsızlıq gətirməklə biz heç nəyə nail ola bilmərik. Bir il, iki il bundan öncə biz klub rəhbəri olaraq bildirəndə ki, nefsi qruplarda oynayacaq, 99% və yaxud da bəlkə də bizdən başqa heç kim inanmırdı buna. Amma biz bunu reallaşdırdıq, çünki Azərbaycan futbolunun potensialı buna imkan verirdi, klublara yaradılan şərait buna imkan verirdi. Biz subuta yetirdik ki, boş sözler yox, reallığa sökənən, peşkarlığa sökənən fikirlər səsləndirdik və bunu həyata keçirdik. Baxmayaraq ki, bu illər ərzində
olmazın dərəcədə təzyiqlərlə üzləşdik. Amma bunu Azərbaycan xalqı üçün, Azərbaycan futbolu üçün etdik və sübut etdik ki, bu yolu getmək olar və bunun da davamını gətirmək olar. Bundan sonra inanmaq istərdik ki, bir daha vurğulayıram, jurnalistlərimiz, futbol ictimaiyyətimiz bu uğurların davamını gətirməsin, öz dəstəyini əsirgəməyəcəklər və biz bir yerdə bu işin davamını həyata keçirəcəyik. Mənim doğru buyurub, çünki Neftçi Futbol Klubunda klub prezidenti tərəfindən yaradılan şərait və ilk öncə səmimiyyət, bir ailə kimi formalaşmaq, yəni o əsası verir ki, mənim bu açıqlamaları versin. Amma bizim klub rəhbəri olaraq fikrimiz budur ki, ölkə xaricində nə qədər çox futbolçumuz və eyni zamanda mütəxəssisimiz çalışacaqsa, bu da ümumilikdə futbolun inkişafına, xeyrinə dəlavət edən faktorlardan biridir. Biz Zavid İman veririk, onun da klubdan girməsini istəmirik, çünki qarşıda hədəflərimiz var. Amma Azərbaycan futbolunu düşünərək, Azərbaycan futbolunun gələcəyini fikirləşərək, buna biz razıq veririk və Zavid İman veririklərin Azərbaycan çempionatının səviyyəsini aşıb daha güclü klublarda və çempionatlarda çıxış etməsi bir daha vurğulayıram Azərbaycan futbolunun və ilk növbədə milli komandamızın irəli getməsinə yönələn bir addımdır. Bu baxımdan biz istənilən klub rəhbəri olaraq fədakarlıq etməyə hazırıq, bunu edirik və belə arzumuz da budur ki, nə qədər ağır olsa da bizim üçün Böyük Ağacıyevin, Məşqçi kimi, Sabit İmanverdiyevlərin, digər futbolçularımızın xarici klublarda fəaliyyət göstərməsi ancaq müsbət qarşı yarar. Böyük Ağacıyevin Avropaya gedməsi özürlə bir yerdə yəqin ki, bir neçə Azərbaycanlı futbolçunun da gedməsi deməkdir. Belə olduğu halda niyə olmasın bu? Belə deyim, Allah Böyük Ağacıyevə ilk növbədə şəfa versin, can sağlığı versin, onun sağlamlığı imkan versin. İstər Neftçidə, istər digər bir əcnəbi klubda fəaliyyət göstərsin. Belə olan halda biz hər zaman Böyük Ağacıyevə dəstək verməyə hazırıq.